Siyasi səhvlərə hər zaman hər bir siyasətçi öz partiyasının tarixində, öz fəaliyyət dövründə də təftişlə yanaşıb bir nəticə çıxarmalıdır. Çünki bu həm də gələcək nəsillərə ötürülən mesajdır. Amma bir şey unutmaq olmaz ki, 20-ci əsr Azərbaycan tarixinin ən mühüm dövrüdür. Və bu 20-ci əsrdə böyük uğurlarla, böyük zəfərlərlə, böyük nailiyyətlərlə bərabər bu müstəqilliyin, dövlətçiliyin yaranmasından tutmuş bütün sahələr əhatə edən inkişaflar və yeniliklər dövrüydü. Amma eyni zamanda böyük cinayətlərin, Azərbaycan xalqının tarix boyu görmədiyi cinayətlərin şahidi olduğu dövrlərdir. Ona görə bu dövrlərə, bu tarixi hadisələrə həm də siyasi baxış da lazımdır. Siyasi tarix məhz ona görə var. Eyni zamanda mən düşünürəm ki, Azərbaycan tarixçiliyində bir fəlsəfə çatışmazlığı da var. Bir fəlsəfi yanaşma yoxdur. Azərbaycan tarixçiliyinin fəlsəfəsi yoxdur. Necə ki, fəlsəfənin tarixi var, o cümlənin tarixin də fəlsəfəsi olmalıdır və biz bu fəlsəfəni müəyyənləşdirməliyik ki, tarixdən biz nə istəyirik, nəyi eşitmək istəyirik, nəyi görmək istəyirik? Min bir gecə nağılını mı, kiminsə Məlik Məmmədin mi nağılını, yoxsa tarixi gerçəkliyi? Tarixi gerçəklik nə qədər acı olsa da, ürəyimizcən olmasa da, bu bir reallıqdır və bu reallıq bizim gələcəyə həm də böyük vəsiqəmizdir. Çağ gələcəyə alınacaq çıxıq.